Binəqədidə partlayış nəticəsində ölənlərin sayı artıb. Baş prokurorluqdan verilən məlumata görə bugün saat 14 radələrində yaralılardan bir nəfər 1996-cı il təvəllüdlü Rüstəmov Adil Aydınoğlu göstərilən tibbi yardımlara baxmayaraq müalicə aldığı xəstəxanada ölüb. Bununla da hadisə nəticəsində həyatını itirənlərin sayı 10-a çatıb. Hazırda zəruri tibbi yardımlar göstərilməklə yaralanan digər şəxslərin müalicəsi davam etdirilir. Xatırladaq ki, hadisə yanvarın 15-də paytaxtın Binəqədi rayonunda yerləşən mebel sıxında baş verib.